Salamlayıram Əmlak Bazarından sizi bu günləri. 596 marşrutun düz yolun üstündə sizə özünə tikilmiş 3 otaqlı kürsülü bir mənzil təqdim edəcəm. Bu göstərdiyim sizə həyətin həyət hissəsidir evin. Qoşa daşla inşa olunmuş, özünə tikilmiş bir evdir. Daxil olağın mənzilimizin içərisinə. Mənzilin içinə daxil olan kimi bu foyesidir. Belə bir böyük bir foyesidir var. Foyesidir. Daxil olan kimi belə bir zalımız, pəncərələrin qarşısında heç bir maneə yoxdur. Bu zalımızdır. Burada da belə bir foyedir. Hamam, tuvalet ayrı-ayrılıqdadır. Bu bizim tuvaletimizdir. Bu isə hamamdır. Belə bir təmirli hamamdır. Ev tam təmirlidir. Al köç yaşadı. Bu isə mətbəx hissəmizdir. Belə bir mətbəximiz var. İki böyük yataq otağımız əlavə. Bu isə bizim yataq otağımızdır. Belə bir yataq otağımız. Bu isə ikinci yataq otağımız. Normal bir geniş ölçüdə ikinci yataq otağımız. Qiymət 57 min manatdır. Sizin də belə bir evləriniz varsa, buyurun bizə müraciət eləyin. Tez bir zamanda alışında, satışında sizlərə köməklik göstərək. Əlaqə nömrələrimiz 055 244 06 23 070 578 87 26. Bizi izlədiyinizə görə çox sağ olun, təşəkkürlər. Bir də təqdim eləyirəm. Bu bizim mətbəximizdir, geniş, normal bir ölçüdə. Bu foyesi. Evdən çıxaq, həyət hissəsini bir də təqdim edeyim sizə. 596 nömrəli marşrutun asfalt yolu üstündədir mənzilimiz. Çox sağ olun bizi izlədiyinizə.